Birinci sınıfın ortalarıydı. Sinife teze gelen bir kız varıydı. Gözleri maviydi, saçı sarıydı. Ben de kimi gördüm, sevirdim onda. O da çok şor gözen bilirmiş deme. Sinif kızlarından müəlliməmə dək məktəbdə oxuyan hər qıza tək-tək eşq elan edib vermişdim ürək. Buna da vuruldum, məndəki görkən onun da xoşuna gəlirmişdim. Nədənsə cəsarət edə bilmirdim, güc tapıb yanına gedə bilmirdim, təkcə bu arzuma yetə bilmirdim. Mən bu qəm-kədərdən qanadlayarkən o mənim halıma gülürmüşdim. Mən də az deyildim baxanda elə, zəng vaxtı yalandan təbaşir ilə rı üstə sı yazıb çıxardım çölə. Gələndə mövhəni təmiz görərdim, hirslənib arxanca silirmişdim. Sağ məhəbbəti. Riyaziyyat dərsinə az-az gələrdik, dərs vaxtı danışıb deyib gülərdik. Biz o vaxt qisməti bölmə bilərdik, heyf onu yaxşı tanımamışıq, qismət nə sevgilər bölürmüş demək. Neysə illər ötdü, 11 il keçdi, hərə bir qisməti, tağlayı seçdi, özgə bir ocağa o gəlin köçdü. Birinci sinifdə doğan məhəbbət, sonuncu sinifdə ölürmüş.